Stratol Launch Systems şirkəti şənbə günü Amerika Birləşmiş Ştatlarının qərbində raket daşıyıcılarının havaya buraxılışı üçün nəzərdə tutulan dünyanın ən böyük Stratol Launch təyyarəsinin ilk yay sınağını həyata keçirib. TASS xəbər verir ki, sınaq uçuşu Kaliforniya ştatının Mojave səhrası üzərində baş tutub. İki gövdəli təyyarənin qanadlarının kənar nöqtələri arasındakı məsafə 117 metrdir. Hava gəmisində Boeing 747 təyyarəsinin 6 mühərriki quraşdırılıb.